Herkese salam dostlar. Yeni bir videomuza hoş geldiniz. Bugün e-futbol oynayacağıq. Nə vaxtdan da oynamırıq. Çünki etkinliklərə gəlmirdi. Oynamağa heç bir şey yox idi. Bu gün gəlibdi, oynayaq. Yəni təzə kartda gəlib. Semenyo idi yoxsa Semedo? Hə, Semenyo kartı gəlmişdi. Federico Valverde gəlmişdi. Bir də kimsə gəlmişdi, onun adı yadımdan çıxdı. Qalan hər şey indi. Oyun açılsa çox yaxşı olar. Aha, gəldi. Bu arada bu oyuna etkinliklər çox gec-gec gəlir. Bu arada yəqin ki ayın 13-ü ya 14-ü, hə, 12, 13-ü, 14-ü, 14-ü. Yəqin ki biraz e-futbolu çox oynayacağıq. Oynayacağıq çünki çox qəşəng etkinliklər gələcək deyirlər. Gördüyünüz kimi heç nə dəyişilməyib. Dediyim kimi bu kart gəlib. Semenyo, Federico Valverde, Elliot Anderson kart gəldi ki, mənə 530 coinsim var. Bunları çoxaltmağa davam edirəm. Görməyənlər üçün bu mənim hesabımdır. Bu rezerv takımdır, bu ana hesabdır, bu zaminlərdir. Deməli, etkinliklər gəlibdi. Oynamamışıq. Oynamaq üçün də gedək oynayaq. Deməli, hesabımızı düzəldən. Normal, Junior girsən. Ha, bura girsən. Səni ataq bura. Yox, oraya. Sən bura keç. Sən bura keç. Sən bura keç. Sonra düzəldək. Declan Rice'ı çıxardaq. Çox qulluq eləməyik inşallah oyuna. Sonra kim oynayırdı? Rafinha oynayırdı. Bunu bura saldıq. Okazaki Van Dijk'ın yanına. Sonra Cole qaldı. Palmer'dəki buna salaq. Bir də ki Mbappe. Mbappe, Mbappe. Yəni, şimdi da çıxalsınlar. Hə, A'da Gülər var, A'da. Təbii ki, A'da olmazsa olmaz. Tamam. Bilsin yaxşı gedir. Deməli, masa kitə basaq. Oyunumuz başlasın. Şimdi mən Fulham'la qarşı qarşıya gəldik. Fulham'da bir dənə oyunçu var idi, sarışın saçlı. O çox qəşəng oynayırdı. Balaca boydu olsun. Desən, bu dost var ya. Bu zamanlardakı yəqin ki oydu. Deyirəm, bizim hesabı adı bir daha çalaq bura. Şevçenko'nun Şevo. Şevo bura, Dif bura. Zaminləri oynatmaq üstünlük verəcəm. Bir də ki Vinicius. Vinicius Neymar'ı salaq bura. Vinicius oynamır. Onu dostum PvP oynatmışam. Hesabımız belə oldu. Buraya oynayalım heç yerdə. Oyun salma yerimiz yoxdur. Demək gedək. Oyun açılsın bizə. Açıldı. Hı? Bizim zaten öz evimizdə oynayırıq. Yəni, səfərə getməmişik. Deməli, oyun başladı. Etkinlikli. Kafu çatdırdı. Arda yoxsa orada. Bastı, tur bastı Kafu. Kafu tur bastı. Kafu tur bastı dedi. Ama tutuya bilmədi. Heyf oldu. Neyse, şey olmaz. Oyunda kapatmamız topu. Oy, ötürməyə gəl. Qəşəng verirlər. Qapısı. Qapısına çıxın, qapısına. Və bu göndərdi oradakilər. Orada göndərdi oradan Kafun yaxşı gördü. Kafu kəsən mənim içəri. Əlim ayağıma dolaşdı yer. Göndərə bilmədim yaxşı. Windows, Kafu. Çox fəal Kafu bu. Neymar. Neymar. Kimdir? Vinicius'dur. Deməli keçdik buradan. Neymar. Hesabçılı 17-ci dəqiqə. Çox qəşəng gol. Vurdu Neymar. Bomba. Bomba nə qəşəng vurdu. 90-cı dəqiqədə vurduq. 17-ci dəqiqədə hesabı açdıq Fulham'a qarşı oyunda. İngiltərə təmsilçisinə qarşı. Vurduq kəlləni. Lukici tanıyorum, orta savunmaydı. O mənim DLC 26 hesabında da var, DLC-də də var. Mən DLC-ni də oynayıb bilməmişim. Osman videosu gəlməyəcək. Gələcək, prosta birinə gəlməz yəqin ki. Yəqin ki. Çəkə də bilərəm, çəkməyə də bilərəm. Orada DLC-də reklamlar çox olur. Yəni ona görə gəlməyə bilər. Orada Gia. Hesab baş fərqi 2-0 eləyir. Əziz dostlar. 2-0 neçənci dəqiqədə qabağa keçdik? Dəqiqə 29-da hesabdakı fərqi bir qədər də artırdıq. İndi Santradan gələcək üçün amma buraxmırıq. Oyun standart Vinicius hərəkət eləyəmədi. Çalım hərəkətini və bu çox zəiflər Fulham komandası və ötülməli xataya yol verdik. Ay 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 ay. Çox bərbad qol buraxdıq. O da nə oldu yerə? Altdan başladı. Hesabdakı fərq azalır amma heç bir şey olmaz. Qabaqdıq bunu. Arda Güler. Buna. Kim Güler? Arda Güler. Ayda. Keçəmədi rəqibini. Rəqibini. Bunlar da ki nətər açıb qaçırlar topu. Çox sürətli deyil. Oyundan soğutdu adam. 5 konkidən. 5'e müdaxilə. Gücə qapasını uzaqlaşdıracaq topu. Vinicius Junior topla. Vinicius çəkdi. Vinicius zərbə endirmə imkan vermədilər. Dərhal yenə gəlirlər hücuma. Və Vinicius Junior topladı. Affetdi topu və top qapıdan keçmədi. Uy vay vay. Özüm biraz ciddi elədim orada mən. Heç bir şey olmaz. Haydan 2-0 qaçdı, amma heç nə olmaz, yenə qabaqdayıq. Deməli, sıxırıq. Rəqibi 2 nəfər birdən çıxmalıyıq. Hayda. Neymar. Ayda. Keçmək istəyir, olmadı. Ayda, buraxdı orada bomboş. Gir içəriyə. Onlar üstünə getmə, qoy, xeyr, çatıldı özünü seyin, box kimi. İkincidən zərbə işləyəcəklər. Ötürməsi. Ona başla zərbə imkan verməyin, uzaqlaşdırır topu. Arada Gülərlə. Şevçenko qazandıq top bizdə. Arda Güler. Güler ötürməsi. Diouf bomboş ötürə top. Qaçan Vinicius sayda çatmadı. Maçlarda oynayalım. Şevçenko sıxmışdı presində. Pressing altında sıxır amma heç bir şey yaramır presingimiz. Aynı yerdə oturmaya yenə xətaya yol verdik. Bu səfər qazandıq topu. İki dəfə dalbadan müdaxilə elədi. Qapı önünə. Ürəyim düşdü elə dün qoydu. Məsələn, qol yaxşı vuranmadı. Bir dənə oyuna çaq beləsinə. Oy, çox qəşəng ötürməli. Vinicius. Hayda Vinicius keçməliydin də sən. Vinicius kazandı topu. Messi, Neymar, Neymar hücuma qaçılan qoşulan qol hələ mən görmək istəyirəm, olmadı. Ötürmə qolu hələ mən geri. Yenə ötürmə keçmir və topu qaldı. Oscar Bob Smithov'dan aldıq topu Smithov'dan. Arda Güler. Arda mükəmməl hərəkətlər, Arda yine. Bir hərəkət daha Arda'dan. Arda neyini sən elə. Arda Güler. Çox yaxın idik qola. Hesabı 3-1 eləyə bilərdik. Bir qədər də ata bilərdik. Deməli, buradan beləsinə. Buradan bir belə. Ne olur inşallah gol. Ayda. Olmadı. Wow, Jimenez. İnternetimiz zayıfladı. Deməli, siz burada istəyirəm, amma internet çox zayıflayıb. Ayda, keçmədi. Robi keçmədi. Topu Kafu keçirtmədi. Yenə Kafu keçirtmir topu. Sıxmalıq vardı son dəqiqələrdə. Kafu bas qaza, turbo açdı Kafu. Və ötümü gəldi qapı önündən uzaqlaşdırdıq topu. Diouf. Diouf göndərdi Vinicius. Keçmədi ötümü. Neymar sıxmışıq rəqibi. Neymar qazandıq topu. Ötümü. Şevçenko, ayda Şevçenko. Çox bərbad zərbə endirdi. Gol Şevçenko. Vuramadı. Bu yaxlamadı amma indi oldu. 3-1. 98-ci dəqiqədə. Barcelona'nın qazandıq. Neymarın ötürməsindən sonra tamamilə artıq. Şevçenko ilə 3-1 oldu. Bitti oyun. Demək ilk oyunumuzu qazandıq. Fulham'a qarşı qalibiyyət. Lakin keçən oyunda qazandıq. Masradanı Neymar Junior oldu. Neymar oldu. Demək keçək ikinci oyunumuza. Demək bunu götürdük. Keçək ikinci oyunumuza. Keçdik. Zaman nerede yaxşı oynadı? Deməli, yenə dəyişdirəcəm. Zəif oynayırlar. Rəqib zəifdir. Amma bir yaxşı oyun çox ağır keçdi. Belə bura. Patrik Şik oynamasın. Ben kestim bura. Kozaki bura. Hücuma. Büyük atak. Ondan sonra kim oynayacaq? Başqa deyik. Belənsini davam eləyək. Məncə eləyək. Davam belənsini. Oyun başlayacaq. 5 saniyə sonra oyun başlayacaq. Reallar inşallah qalibiyyət. Yəqin ki qazanacaq. Birinci ola başlayacaq. Deməli, səfər deyil, İtaliyaya getmişik səfərə. Oturmanı ilk hücumlarında fərqləndiriləcəklərini daha ötürmə alıq sistemi də yaxşı oynayacaq. Yox, ortada Qazakya. Ötürmə olacaq. Olunmadı bunun istiqamətinə. Yəni kazanır. Bax, ötürməsini verdi. Qalibiyyətin ölçümü. Qapıcı zərbə. Qaçır. Ikisini yaxşı söz eləyir. Atdı ona doğru deyir. Qaçdı deyir. Verdi ötürməsi. Vinicius. Gol. 12. dəqiqə hesab açıldı. Vinicius Junior. Qapıçını başlatdı özünü. Əvvəlcə qapıçı çatdı topu. Sonra isə hücuma keçdik və vurduq. After 12 minutes is number 4, Vinicius Yenidən Junior. başlayırıq oyunumuza. Vinicius də gəldi 12-ci dəqiqədə. İlk golumuz adı Vinicius Junior. Vinicius Junior. Oldu. Vinicius müdaxilə edir. Orada ötürmə imkanı verdi. Daha bir ötürmə. Hamı keçdi top. Kamara da qalıb. Baş zərbəsi. Təhlükəli idi. Qapısı uzanmışdı. Amma heç bir şey eləmədi. Yaxın başlayacağım. Qoyucuya başladıq topu. Aşırtdıq topu. Tchouaméniyə yaxalandı. Yaxalandı. Yenə buraxdıq. Qapını geri. Qapımıza zərbə alır. Remiro. İkinci seyvini eləyir oyunda. Özü takip Qurğulamadı, kömək lazımdır. Qurğulamaya və topu bizə meydan tərk edir. Zaniolo təxmin elədim ki, ora başlayacaq. Yata bilmədim. Qapımıza zərbə üçün imkan axtarırlar. Zor gol. Son anda blok qoymaq blok deyil. Yaxşı müdaxilə. Mark Guehi'dən. Son anda blok qoydu. %100 gol yapırsa və gol yapmadan məsəl vərəqə göstərirdi. Bir öncəki epizoda görə rəqibini yıxmışdı, qaydanı pozmuşdu. Mən girək xəttə. Ötürməsəm nə edəcək? Ben xəttəsinə dediyim kimi. Qapıya zərbə, qapıçı Alex 21 ikinci qurtarışını eləyir. Dərhal topu oyuna daxil eləyəcəklərmi? Bir anda dərhal topu oyuna daxil eləyəcəklər deyəndə Qarabağ Draqonun yadına düşdü. Bədavi Hüseynov dərhal göndərdi və Nəriman qapıçı ilə birəbir qalıb fərqlənmişdi. Son dəqiqə tarixi qol vurmuşdu. Və ötürmələr yaxşı alınmır. Top bizdə. Altdan oyunu davam oyuna başlayırıq. Vinicius çox sürət yoxdur Vinicius Junior. Bomboş baxmışıq, içəriyə doğru ötürmə verdilər. Gülherimi çıxartdıq topun daxil xəttimizdən. Ötürmə irəli yaxşı alındı. Diouf və gol. Açdıq topu. Dioufla. Açdıq, hesab 0-2 olur. 33-cü dəqiqə. Bu kat bağlı kat deyə hər topu qol vurur. The goal Açdığın gözəlliyinə baxın. after 33 minutes is 33-cü dəqiqədə hesabı bir qədər də artırdıq. 0-2. Deməli, rəqibi çıxdıq Desire Doué, qazandıq topu Desire Doué. Doué, Doué. Desire Doué. 3-0, yəqin ki, sökəcək orada. Yəni, seçdi 0-3. Sentradan sonra dərhal yenə vurduq. 0-3. Udinese ilə oyunda hesabda yenə bir qədər keçdik. Demişdim bu oyunu qazanacağıq, amma hələn bitməkdir. Yəni, sonra oyuna getdik, göstərmək. Yaxın ötürmə. Baş üzə bir imkan verməyik. Daha bir uzaqlaşdırdıq topu. Vinicius Junior. Vinicius atıl qaçır. Vinicius'dan yaxşı hərəkətlər. Ötürmə Gülkereməyə. Gülkeremədən qapına da Gülərə doğru zərbə endirmək mümkün olmadı təəssüf ki. Desire Doué sıxdıq rəqibdən. Topu aldıq Desire Doué ilə. Ötürmə Kafu yaxşı alındı Kafu. Kafu cərimə meydançasının ötürməsi. Qapıçı Okoye'də qaldı top. Madueka Okoye. Və heç sərfinə gəlmədi. Gəldi. Bildiyiniz ilə oyunda ilk isə 0-3 üstünlüyümüz var. Substitution for Udinese. İndi ikinci hissə bizdən başlayacaq. Top başladıq da. Number 32. Coming on the field. Number 80. Ötürməmiz yaxşı olmadı. Pas sıxmış rəqib orada. Çox sürüşənin mən sürüşməməliyim. Pasla ilə qazandıq topu. Tchouaméni oynadıq. Tchouaméni Valverde'dən görən Tchouaméni. Diouf Sigurd. Diouf cəbi imkanı axtarır. El Hadji Diouf. Neyini sən? Diouf. Mandula Kokuya. Qaldı top. Ötürməsini daha fazla oldu. Vinicius Junior sıxmışdıq rəqib, amma qazana bilmədik. Manuel Akanji yaxşı oynayır o epizodda. Tchouaméni, Okazaki, Vinicius Junior. Vinicius çəkdi yaxşı hərəkət Vinicius'dan. Vinicius yıxılıb yerə. Yıxılır yerə, heç nə yox deyir hakim. Hakim heç nə yox deyir. Amma biz elə onları eləsirik. Bu ehtimal qalib pozuntusu qeyd alacaqdıq. Qop yazıldı. Çox qəşəng zərbə idi. Tchouaméni'dən. Deməli, Qıyxılım ikincisinin topu qapısı kim oynadı? Qapısı. Qapısı atıb batır topu. Götürməsini verir. Yaxşı alınmadı. Qapı boşdur. Yapay zeka olduğu üçün vurmayacaq. Vinicius qaçıb çatdıran özünü yox, çatdıra bilmir. Thomas Christiansen. Tchouaméni sıxmış rəqib orada. Və Qıyxılım yaxşı qazandı topu. Vinicius Junior. Vinicius yaxşı əl atdı. Vinicius zərbə endirmişdi. Son anda blok qoymadı. Topu ayağına verdi. Və Akanji buraxdı. Qıyxılım çatdı gözün topu. Ötürməsi yaxşı almadı. Böyük yaxşı ötürmə Dezigli. Dezigli. Ötürməsi Okazaki'yə. Okazaki qaçdı. Qaçan Okazaki. Dezigli. 4-0 mükəmməl gol. Bu gün Dezigli 2 mükəmməl gol vurdu. İkisi də ceza sahasının dışından idi. Cəmi meydançasının çölündən vurdu. Bütün qolların gəlişinə vurdu topa. Mükəmməl vurdu, mükəmməl. Number 24. Udinese oyunda yenə fərqi artırdı. Udinese. Number 10. Darmadağın elədi Udinese. 0-4. Coming on to replace him is number 38. Gol üçün gəlirlər. Qoldən keçdi top. Kafu qarşılayıb orada Kamaranı və yaxşı oynayır Kafu. Amma top onlara qalacaq yəqin ki. Bəli. Qaldı burada. Kafu sıxmış. Yenə Kafu əlasan deyim Kafu. Kafu sürəti çoxdur. Ötürmələri dizli, sıxmış. Ötmə gəl qapı aslında yaxşı olmadı ötürmələri. Ay, qoy, neymişsin sən? Ürəyim düşmüşdü yəqin. Qol buraxasıyıq, qaçdıq orada. Diouf ayaq saxladı. Diouf öz zərbə endirir. Hesab atmadı. Yaxşı zərbə də deyildi. Bəlkə pas verəydim orada. Son dəqiqələr oyunu udduq. Udduq oyunu. Thomas Christensen ötürməsi Okoye'ye. Okoye göndərir. Dezi Due buraxmadı topu. Diouf zərbə endirəcəkdi amma bayraq qalxdı. Yan xətt hakiminin ofsayt bayrağı qalxır havada. Yan xətt hakiminin bayrağı. Okoye oyunu başlatmalıdır. Demək, Okoye vurduq kəlləni. 3 minutes added Amma time. vurduq kəlləni. Biz yox. Akanji Medin olmaq istədi vurandır. Amma olmadı. Medin ola bilməsin. Vurmuş xəttə qapı önünə. Alexis Venero buraxmadı. Bu oyunu 0-4 utduq. Udinese dediyim kimi utduq. Deməli, qapçımız da yaxşı oynadı, amma 6,5 az. Deməli, buradan bir dənə gücləndirici jeton alaq. Jeton alaq. Gizlən, yox, beceri jetondur, gizlənci jeton. Aa, gizlənci jeton qurtardı. Nə alaq bəs? Bundan alaq bunu. Girək, oynayaq yenə. Bu oyun oynayandan sonra yəqin ki, etkinlik qurtaracaq. Gün öskürürəm. Amma xəstə deyiləm. O nə tər olur, heç özüm də bilmirəm. Deməli, oynamayanlar oynayacaq. Hazır. Nissan. Yox. Nissan at hücuma. Yəni, hücumda nə edəcək özüm də bilmirəm. Sonra Palmer atdıq bura. Sonra kim oynayır? Qalan amma oynayıb. Aha, oynayıb onu. Üstə hücum atmaq olardı. Amma Messi oynayacaq hücumda. Görək nə edəcək Messi hücumda. 1.70 boyuna hücumçu olur. Deməli, oyun başlamaq üzrədir. İlk toxunuş bizdən gələcək. 100%. Messi başlatdı oyunu. Taktik də top. Şut ötürməsi Kafya. Cole Palmer'da top. Palmer. Cole Palmer. Qaçan Kafya gördük. Davul zərbəsi. Qolun gözəlliyinə baxın. Qolun gözəlliyinə baxın. 5-ci dəqiqə. Nə gözəl qol idi. Oy, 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 qola bax. Qolun gözəlliyinə baxın. Çox qəşəng orta kəsdi. Daban zərbəsi və hesab atılır. Kaf göndərdiyi topu mükəmməl qabaq. Ümid bu qədər dostlar. Sağ olun.